Xərclərinin ənənəvi məktəblərdən az olmasına nəzərə alsaq, bugün ölkələrdə səyyar tipli məktəblərin istifadəyə verilməsi, şagirdlərin məktəbə cəlb olunmasında və qəzalı məktəblərin sayının azalması baxımından çox uğurlu bir layihədir. Təhsil Nazirliyinin layihəsinə əsasən Azərbaycanda yeni tipli modul məktəblərin inşası həyata keçirilir. Qəzalı məktəblərə şamil olunan bu yeniliyə ölkənin ucqar kəndlərindən başlanılıb. Əməkdaşımız Aygün Əliyeva Lənkəranda ilk dəfə quraşdırılan bu məktəbdə olub. 1970-ci ildə tikilən və hal-hazırda qəzalı vəziyyətdə olan Təngivan kənd İbtidai Məktəbi bundan sonra tədrisini gördüyünüz asan quraşdırılan kiçik ölçülü və Lənkəranda ilk belə modul tipli məktəbdə davam etdirəcək və bununla da ucqar kəndlərdəki məktəb probleminin həll olunacağı gözlənilir. İlkin olaraq ölkənin 5 rayonunda nəzərdə tutulan modul tipli məktəblərdən biri də Lənkəranın Təngivan kəndində yaradılır. Hazırda ibtidai məktəbdə 34 şagird təhsil alır. 3 müəllimin çalışdığı qəzalı məktəbdə sinif otaqlarının azlığı ucbatından hətta 1 və 3, 2 və 4-cü sinif şagirdləri bir sinif otağında dərs alırdısa, indi artıq 40 yerlik yeni səyyar məktəbdə daha rahat təhsil alacaqlar. Mən çox sevirəm ki, təzə məktəbə keçəcək. Söz verirəm ki, daha da bundan yaxşı olacaq. Mən çox sevinirəm ki, bizim işıqlı, təzə, çox gözəl məktəbimiz var. Biz də başqalar kimi təzə məktəbdə oxuyacağıq. Hər biri 6-8 şagird yerlik nəzərdə tutulan 5 sinif otağı və 1 müəllim otağından ibarət olan məktəb kənddəki uşaqların sayına hesablanıb. Ən qısa zaman ərzində istifadəyə verilməsi gözlənilən yeni məktəbin ənənəvi məktəblərdən hansı keyfiyyətinə görə fərqlənəcəyini Lənkəran Təhsil Şöbəsinin müdür müavini Güloğlan Bağırov bir neçə amillə əlaqələndirdi. Mənim fikrimə görə külli miqdarda dövlət vəsaitinə qənaət etmək deməkdir. Həm vaxta qənaət etməkdir. Təsəvvür edin ki, 2 aya belə bir məktəbin tikilməsi. Otaqlar yığacağam özdəki, məsələn, əgər gələcəkdə hansısa tələbat artarsa onu genişləndirmək imkanları da var o tipli binanın. Bu cür modul məktəblərin yaradılması ilə kənd yerlərində təhsilə cəlb olunacaq şagirdlərin sayı artacaq. Bununla da şagirdlərin məktəbə gedib gəlməsi asanlaşacaq. Müsahibimiz onu da əlavə etdi ki, yaxın gələcəkdə rayonda təmirə ehtiyacı olan bir neçə məktəbin də bu tip inşası nəzərdə tutulub. Ucqar bir dağ məktəbi, Türkəncil kəndi ümumi orta məktəbi və Kösalar kəndi ümumi orta məktəbi üçün də həmin tipdə məktəblərin tikintisi ilə bağlı layihə smita sənədlərinin hazırlanması üçün nümayəndələr gəlmişdilər, məktəb şəraitlə, ərazi ilə, məktəb binası ilə tanış olublar. Məlumat üçün bildirək ki, hazırda Azərbaycanda təmirə ehtiyacı olan 650-yə yaxın məktəb var. Bunlar ən çox Cəlilabad, Şəki, Qusar, Quba, Şamax ərazisinə düşür. Aygün Əliyeva, Şahin Mirzəyev, Lənkəran.